Salam aleyküm əziz dəyərli müştərilərimiz və dəyərli izləyicilərimiz. Sizə yeni bir gündə, yeni bir mənzillə təqdim etmək istəyirəm. Mənzilimiz Radno 3 otaqlı 120 kvadratdan ibarət olan bir mənzildir. Mənzilimiz yerləşir Yeni Yasamalın tam mərkəzində. Bravo market bizim marketlə üzbəyüz və Bazar Storun üstündə yerləşir dəyərli izləyicilərimiz. 18 mərtəbə binanın 6-cı mərtəbəsində 3 otaqlı tam əşyalı, qaz, kupça, ipoteka tam yararlı. Dəyərli izləyicilərimiz, ilk növbədə bura mənzilin giriş hissəsidir. Gördüyünüz kimi qrant olan hissələrin hamısı istipoldur. Mətbəxdir, sanitar qovşaqdır, koridordur, hamısı istipol dəyərli izləyicilərimiz. Evdə tam əşyalı, alıb 600-700 manata da kiraya verə bilərsiniz. Bura ilk növbədə mətbəxidir. Gördüyünüz kimi kifayət qədər geniş mətbəxi var. Və burada isə xaladelniyimiz falan hamısı evdə nə görürsünüzsə evdə qalır. Yəni ev yəni tam əşyalı satılır. Həmçinin də mətbəximizdir, koridorumuzdur, sanitar qovşaq hamısı da istipoldur. Otaqlarda da, belə deyim, hər otaqda demək olar kondisioner var. Qaz, su, işıq daimidir, 2 sürət lifti var və mətbəximizdən eyvana çıxışımız var. Gördüyünüz kimi bura eyvanımızdır, kollektor xəttimiz çəkilib və kombimiz, qazımız hamısı öz qaydasındadır. Və bura isə, yəni Bravo marketin üzbəyiz olan giriş hissəsidir. Həyətini də göstərirəm sizə, yəni bisetkası falan, 3 mərtəbə parkovkası. 24 saat qaz, su, işıq fasiləsizdir. Bina tam yaşayışlıdır, kupça əldədir, ipotekaya tam yararlıdır. Yəni 15% ipotekaya da yararlıdır dəyərli izləyicilər. Yəni 2020-ci il yazılı kupçadır. Belə dəyərli izləyicilərimiz və ortada isə kifayət qədər geniş olan zaldır. Haradasa olar bir 35-36 kvadrat və burada gördüyünüz televizor, stol, stul, stürzat hamısı qiymətdə daxil, hətta xalçasına qədər yəni qiymətə daxil dəyərli izləyicilərimiz. Mənzilimiz kifayət qədər genişdir. Və buradan yataq otaqlarını göstərdim sizə. Burada isə belə böyük yataq otağıdır. Həmçinin burada işqaf ozadı, taxtı, hamısı qalacaqdır. Və otağımızdan da, 2 yataq otağımızdan da balkona çıxışımız var. Belə. Mənzilimiz yenə vuruladım kimi qazlı, kupçalı, ipotekaya tam yararlıdır. Özür istəyirəm. Əlim dəydi, dəmir düşdü yerə. Bura isə 2-ci yataq otağıdır dəyərli izləyicilərimiz. Gördüyünüz kimi tam genişlikdə, kifayət qədər genişlikdə bir otaqdır. Və yataq otağımızdan da balkona, meyvana çıxışımız var. Mənzildə uzun müddətli yaşayış olmadığına görə biraz ev çirkli ola bilər, üzrləsə bir tozlu ola bilər. Və bura isə məhləsidir, tam ətraflı görsədim sizə. Yəni buradan birbaşa Bazar Stora lift düşür və buradan isə Bravo market bizim marketin yanıdır. Yəni binanın ətrafından 77, 110, deməli 77, 211, 193, 194 nömrə marşrutlar keçir. Belə dəyərli izləyicilər, sanitar qovşaqlarımız ayrıdır. Bu isə sanuz evimizdir. Belə dəyərli izləyicilər və burada isə ikinci sanitar qovşağımızdır. Dəyərli izləyicilərimiz, mənzilimiz qazlı kupçalıdır, ipotekaya tam yararlıdır. 18 mərtəbə binanın 6-cı mərtəbəsində 120 kvadrat tam əşyalı. Start qiymət 156.000 manatdır. Yəni bazara uyğundur, bazara uyğun qiymətli dəyərli izləyicilərimiz. İpotekaya tam yararlıdır dediyim kimi, kupça əldədir. Belə dəyərli izləyicilərimiz, start qiymət 156.000 manatdır. Real alıcı ev sahibi endirim nəzərdə tutur. Kanalımıza abunə olub bizi izləməyi unutmayın və yeni mənzillərlə yeni qarşınızda olacaq. Bizi izləyin və sizin də satışda olan mənzilinizi bizə müraciət eləyib bizim vasitəmizlə satmaq istəsəniz əlaqə nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Bizi izlədiyiniz üçün təşəkkür edirəm.